Möhtəbər şahmat yarışı oktyabrın 1-dən start götürəcək. 16 yaşa dək yeniyetmələr arasında Ümumdünya Şahmat Olimpiyadası oktyabrın 11-nə dək davam edəcək. Olimpiyadanın keçiriləcəyi Naxçıvan Şahmat Mərkəzində hazırlıq işləri yekunlaşmaq üzrədir. Naxçıvan Şahmat Mərkəzi keçiriləcək Olimpiyadaya hazırlaşır. Artıq möhtəbər tədbirin başlamasına qısa bir müddət qalır. Olimpiyadanın keçiriləcəyi yarış salı ən müasir texnoloji vasitələrlə təmin olunur. Yarışın təşkil olunması üçün 21 iyun tarixdə Ali Məclisin sədri tərəfindən Təşkilat Komitəsi yaradıldı və bu tarixdən etibarən Təşkilat Komitəsi yarış ətrafında işlərə başladı. Artıq iyul ayından etibarən yarışın əsasnaməsi FIDE-nin rəsmi saytında yerləşdirildi və bu da milyonlarla insanın Naxçıvan haqqında, yarış haqqında, olimpiyada haqqında məlumat almasına səbəb oldu. Yarışın təşkil olunması üçün Hindistanda keçirilən Dünya Şahmat Olimpiyadasında da ölkələrə bu yarışı izah etmək üçün flyerlər hazırlandı, roll-up'lar açıldı. Yəni, Naxçıvan haqqında məlumat bülleteni, olimpiyada haqqında məlumat hazırlandı və gələn iştirakçılara, olimpiyadada iştirak edən komandaların hər birinə təqdim olundu. Və bununla da biz belə deyək ki, məqsədimizə nail olduq. Ölkə sayı kifayət qədər və komanda sayı bu yarışlar üçün kifayət qədər toplanıldı. Qeyd edək ki, sentyabrın 14-də Naxçıvan Muxtar Respublikası Ali Məclisində olimpiyadaya hazırlıq və qarşıda duran vəzifələrlə bağlı müşavirə keçirilib. Müşavirədə Naxçıvan Muxtar Respublikası Şahmat Federasiyasına olimpiyadanın Ümumdünya Şahmat Federasiyasının qaydalarına uyğun keçirilməsi üçün hazırlıq görülməsi, iştirak edəcək ölkələrin və komandaların tərkibinin müəyyənləşdirilməsi, həmçinin Naxçıvan Muxtar Respublikası Gənclər və İdman, Rabitə və Yeni Texnologiyalar Nazirlikləri, Naxçıvan Şəhər İcra Hakimiyyəti, Xarici İşlər Nazirliyinin Naxçıvan Muxtar Respublikasındakı idarəsi, Naxçıvan Dövlət Universiteti, Anti-İnhisar və İstehlak Bazarına Nəzərət Dövlət Xidməti, Dövlət Nəqliyyat Xidməti, Naxçıvan Beynəlxalq Hava Limanı və digər aid qurumlara olimpiyadaya hazırlıqla bağlı müvafiq tapşırıqlar verilib. Tapşırıqların icrası çərçivəsində olimpiyadada iştirak edəcək idmançıların və qonaqların asudə vaxtlarının səmərəli təşkili məqsədi ilə Muxtar Respublikamızın gəzməli görməli yerlərinə və turizm məkanlarına ekskursiyaların təşkili barədə də işlər aparılır. Bu məqsədlə lazımi nəqliyyat vasitələri də ayrılıb. Qeyd edək ki, Beynəlxalq Şahmat Federasiyası FIDE, Azərbaycan Şahmat Federasiyası və Naxçıvan Muxtar Respublikası Şahmat Federasiyasının təşkilatçılığı ilə keçiriləcək olimpiyadaya FIDE-yə üzv olan hər bir federasiya bir komanda göndərmək hüququna malikdir. Hər komanda 4 oyunçudan, 2 ehtiyat oyunçudan ibarət olacaq. İsveçrə sistemi ilə keçiriləcək və 9 turdan ibarət olacaq olimpiyadada 24 ölkədən 34 komanda iştirak edəcək. Naxçıvan Hava Limanında və İqdir Hava Limanında məlumat köşələri yerləşdirəcək, nümayəndələrimiz orada olacaq və gələn bütün qonaqlar qarşılanaraq qeyd olunduqları otellərə gətiriləcəkdirlər. Bundan başqa, hər gün yarış müddəti ərzində qonaqların Naxçıvanın mədəni abidələri, tarixi abidələri ilə tanış olmaq üçün səyahətlər təşkil olunacaq və bu yarış müddətində məqsədimiz də budur ki, həm olimpiyadanı yüksək səviyyədə təşkil edək və gözəl diyarımızı, Naxçıvan şəhərini, Naxçıvan Muxtar Respublikasını bütün dünya ictimaiyyətinin diqqətinə, nəzərinə çatdıraq. Bu yarışda iştirak etmək üçün Naxçıvan komandası da təşkil olunmuşdur. Belə ki, əvvəlcə rayon mərhələlərində, sonra Muxtar Respublika seçmələrində seçilərək 4 oğlan və 2 qız komandanın tərkibi müəyyən olunmuşdur və ümid edirik ki, komandamız bu yarışda layiqli çıxış edərək Naxçıvana layiq oyun nümayiş etdirəcəkdir. Bir sözlə, Naxçıvan daha bir möhtəbər tədbirə ev sahibliyi etməyə hazırlaşır. Şahmat mərkəzində keçiriləcək 16 yaşa dək yeniyetmələr arasında Beynəlxalq Şahmat Olimpiyadasının ən yüksək səviyyədə təşkili təmin ediləcək. Yarışlarda iştirak edəcək şahmatçılarımıza uğurlar arzusu ilə. Xosrov İbrahimov, Şəbnəm Həmzəyeva, Rəşad Əkbərov, İlqar Məhərrəmov xəbərlər.